özdə bu narkotik asıllıq ən böyük beləcəkdə sosial problemlərdən bəlkə də birincisidir. Və bugün narkotik maddalardan asıllıq deyərkən bura bir çox məqamlar daxildir. Burada həm psixotrop maddalar, həm psixoaktiv maddalar və digər məqamlar daxildir ki, yəni bunlar da insanlarda bir çox psixoloji, ağır psixoloji pozuntuların yaranmasına gətirib çıxarır və hətta həmin o psixoaktiv maddaların bir qismi insanlara təsir forması, özünü göstərmə şəkli, hətta şizofreniya ilə bərabər tutulur. Yəni, bugün deyilən həm metamfetamin olsun, ona el arasında patı da deyirlər, şüşə də deyirlər, bəzən patpres də deyirlər. Hansı ki, bu şəxsiyyətin degradasiyasına, şəxsiyyətin parçalanmasına, qalüsinasiyalar və s. ağır psixoloji pozuntularının yaranmasına gətirib çıxarır. Və həmin bu zərərli vərdişlərdən qurtulma prosesində də burada həm var fiziki asıllıq, həm də psixoloji asıllıq. Bugün fiziki asıllığı aradan götürmək, yəni elə bir xüsusi çətinlik yaratmır. Və heç kimə sirr deyil ki, fiziki asıllığı aradan götürmək üçün 3 gün, 1 həftədə kifayət edir ki, onlarda bu fiziki asıllıq aradan qalxsın. Kimisi özü bu çalışaraq bu fiziki asıllıqdan qurtula bilir. Kimisi də psixiatr və yaxud narkoloqun köməyi ilə bu fiziki asıllığı aradan qaldırır. Əsas məsələ psixoloji asıllığıdır və heç kimə sirr deyil ki, bu asıllıqda, narkotik asıllıqda psixoloji asıllıq ən vacib komponentdir. Və müraciət prosesində də deyirlər ki, xəstəxanada yatdı, evdə müalicə aldı və sual veririk, yəni psixoloji dəstək alıb, deyir ki, xeyr, heç bir psixoloji dəstək alım. Ona görə də bunun reabilitasiyası prosesində mütləq şəkildə sosial psixoloji, reabilitasiya işinin aparılması vacibdir. Bəli, bu zaman alır. Yəni, burada deyək ki, 5 seans gəlsin, düzəlsin, belə bir şey yoxdur. Bunun üçün davamlı həmin psixoloji dəstək almalıdırlar. Və bu psixoloji dəstək həm fərdi şəkildə aparılmalıdır, həm qrup terapiyaları formasında aparılmalıdır və eyni zamanda bir çox, belə deyək də, kənar vasitələrdən istifadə edilməlidir. Deyək ki, bugün neurofeedback aparatının psixoaktiv maddələrdən asıllığın aradan götürülməsində müsbət təsiri göz qabağındadır və biz görürük ki, onun çox müsbət təsiri olur. Yəni, asıllıq özü həm insanın özü üçün böyük problem yaradır və heç kimə sirr deyil ki, bu ailə üçün də çox böyük bir həm faciədir, həm də çox böyük bir problemdir. Əgər asıllıqdan əziyyət çəkən ailəlidirsə, bu ailənin dağılma ehtimalı çoxdur. Yəni, bu risk qrupuna daxildir, əvvəl-axır bu ailə dağılacaq. Ən azından ailədə konfliktlər yaranacaq və yaranır da sonradan bu boşanmaya gətirib çıxarır. O ailədə uşaq böyüyürsə, uşaq bundan çox böyük əziyyət çəkir, çünki davamlı olaraq orada böyüyən uşaqlar gözləmə mövqeyində olurlar ki, bugün görən nə baş verəcək ailədə. Və bugün bizə ən çox narahat edən məqamlardan biri də həmin narkotik vasitədən asılı olanların içərisində yeniyetmə və gənclərin çox olmasıdır. Və bunun da daxilində biz görürük ki, bu zərərli vərdişlərə qorşananlar içərisində xanımlar da azlıq təşkil eləmir. Çünki əvvəlki, belə deyək də, dırnaqarası təsnifatda biz görürdük ki, narkotik vasitələrdən asılı olanlar artıq bəlli bir yaşı var idi və bəlli bir yaşdan sonra bundan qurşanırdı və asılı hala düşürdü. Ancaq bugün biz görürük ki, bunun içində yeniyetmə var. Bunun içində qızlar var, oğlanlar var, ailəli olan və hətta ailəli olan, ailə xanımı olan
insanlar arasında da rast gəlinir. Burada ən vacib məqam nədir? Birinci növbədə bundan uzaq dayanmaq və narkotik maddələrdən istifadə edən o çevrədən uzaq dayanmaq. Biz nə qədər bundan uzaq dayanacaqsa, müəyyən qədər özümüzü sığortalayarıq. Sual oluna bilər ki, tutaq ki, biz yenitmə övladı bütün günü yanında gəzə bilmərik və necə edək? Şübhəsiz bundan bağlı mariflənmə işi aparmaq lazımdır və buna qurşanan insanlar büyük bir əksəriyyəti, yəni 99%-u düşünüb ki, mən bundan asılı olmayacağım. Bir dəfə deyirəm, istəsəm eləməyəcəm. Deyək ki, bugün tədbirə gedirəm, mən bundan istifadə edirəm və yaxud özümü narahat hiss edirəm, əhvalım pisdir, qəbul edim, əhvalım yaxşı olsa qəbul etməyəcəm. Bunu bir mənalı şəkildə nəzərə almaq lazımdır ki, bunlar hamısı asıllıq yaradır. Bir dəfə etdinsə, sonra etmə ehtimalı da çoxdur. Ən yaxşısı heç etməməkdir. Əgər hər hansı bir insan buna qurşanıbsa, bunu edibsə və bunu görürsə həyatını uçuruma aparır, mütləq şəkildə dəstək almalıdır. Yəni, mütləq şəkildə burada kompleks dəstək almalıdır. Həm orada dərman müdaxiləsi lazımdır, həm də o psixoloji dəstək göstərilməlidir. Çox vaxt valideynlər övladlarında bu cür hallar olanda bunu gizlədirlər. Deyək ki, övlad da söz verir, and içir, bir də eləməyəcəyim. O sözə inanmaq olmaz. O sözlə yola çıxmayın. Bunun müalicə almalıdır bu insan. Bu insan bundan bağlı konkret müalicə almalıdır. Və nə qədər tez başlayarsa, bir o qədər də tez bu faciə bitəcək. Və yox, əgər insan özü əziyyət çəkirsə, bunu ailəsi, yaxınları bilmirsə, özü gedib dəstək almalıdır. Çünki bu ağ ölümdür, bunun sonu yoxdur. Bunun sonu faciədir. Və ona görə də nə qədər tez bunun aradan götürülməsi istiqamətində insan addım atarsa, bir o qədər də belə deyək də öz həyatını qarantiyə almış olacaq. Əks təqdirdə bunlar bir müddətdən sonra yaşamırlar, sadəcə mövcuddurlar. Çünki bunların bütün düşüncəsi, bunların bütün təfəkkür prosesi həmin narkotik vasitənin əldə edilməsinə yönəlib. Və nəticədə görürük, bunlarda nə baş verir? Zaman keçdikcə yalan danışmaq, borclanmaq, qiymətli əşyaları satmaq, evdən istəmədən uğurluq halları edir və dolayısıyla şəxsiyyət deqradasiyaya uğrayır. Yox, əgər bunun müalicəsini alarsa və konkret bir müalicə prosedurunu keçərsə, bu insanların bu baladan qurtulmaq ehtimalı imkanı çoxdur və onların sonradan cəmiyyətən yenidən inteqrasiya olunma şansı çox olur. Yəni, dolayısıyla dərd varsa, dərman da var. Yetər ki, biz o dərmanı doğru yerdə tapaq, doğru yerdə onu əldə etməyə çalışır. Yəni, bugün yenə də deyirəm də, protokollarda bu prosesin müalicəsində psixoloji ən üst səviyyədə dayanır. Yəni, bütün tədqiqatlar da, araşdırmalar da onu göstərir ki, narkotik vasitələrdən, asıllıqdan qurtulmaq üçün psixoloji dəstək, sosial-psixoloji rehabilitasiya ən üst səviyyədə dayanır. Çünki bunun müalicəsi prosesində standart dərmanlar var, o dərmanlardan istifadə olunur ki, o fiziki asıllığı götürür, o psixoloji asıllığı götürmür. Psixoloji asıllığı götürmək üçün burada artıq peşəkar psixoloji dəstək vacibdir.